Spiker Sahibə Qafarovanın rəhbərliyi ilə Milli Məclisin nümayəndə heyətinin Rusiya səfəri Ermənistanın növbəti anti-Azərbaycan kampaniyasının qarşısını almış oldu. Nümayəndə heyətinin tərkibində görüşlərə qatılan millət vəkili Arzun Ağayevin sözlərinə görə, iki günlük səfər zamanı parlamentarilər missiyanın öhdəsindən gələrək Ermənistan nümayəndələrinin əsassız iddialarına tutarlı cavablar veriblər. Xanım sədir çox mühüm məsələlərlə bağlı, həm erməni terroru ilə bağlı, erməni ekstremizmi ilə bağlı çox mühüm çağırışlar etdi. Əsas məsələ ermənilərin son vaxt minalarla bağlı xəritələrin verilməməsi, eyni zamanda ərazimizdə terror anklavının yaratılmaz cəhdi bu və bunların hərbi əsir adında müxtəlif kütləvi informasiya vasitələrində və beynəlxalq qurumlarda qabardılması, eyni zamanda bu proseslərdə məhz sonradan bizim tərəfimizdən yaradılmış qənimətlər parkı ilə bağlı güya bu insan haqlarının tapdalanması ilə bağlıdır. Yerindəcə xanım sədr tərəfindən onların cavabları verildi və bu məsələlər qaldırıldı. Erməni tərəfi cəhd edirdi ki, bütün bu məsələləri həm də orada onlayn iştirak edən ATƏT-in parlament asambleyasına və digər Avropa parlamentinin nümayəndələrinə bir mənalı şəkildə bunu çatdırsın. Lakin bu baş tutmadı. Yəni, hər bir deputat ciddi cəhdlə öz üzərinə düşən məsuliyyəti hiss edirdi və bu istiqamətdə çıxışlat edirdi. Arzun Ağayev səfəri parlament diplomatiyası baxımından da əhəmiyyətli hesab edir. İki tərəfli görüşlərin keçilməsi də çox mühüm məsələdir. Çünki Türk dövlətlərinin nümayəndələri olan Özbəkistan, Qırğızistan, Qazaxıstan, Türkmənistanla keçirilən görüşlər də çox mühüm əhəmiyyət kəsb edirdi və Azərbaycan reallıqlarını çatdırmaqda mühüm məsələ idi. Müstəqil Dövlətlər Birliyi Parlament Asambleyasının iclasında qaldırılan əsas məsələlərdən biri də pandemiya dövründə miqrasiya problemləri ilə bağlı olub. Rusiya Daxili İşlər Nazirinin birinci müavininin çıxışı bir mənalı şəkildə hansı dövlətdən Rusiya ərazisində nə qədər şəxslərin olması, kimin legal və qeyri-legal yaşaması və bununla bağlı müvafiq qərarların qəbul edilməsi istiqamətində çağırışları idi. Və bu çağırışlarla bağlı xanım sədir çox mühüm məsələlərə toxunaraq məhz gələcəkdə miqrasiya ilə bağlı birgə bir qanunun layihəsi üzərində işlənməsinin vacib olduğunu qeyd etdi. Yəni, səfər çox ciddi səfər idi, çox mühüm səfər idi və düşünürəm ki, bu səfərdən həm Azərbaycan üçün, eyni zamanda MDB məkanında yaşayan digər Azərbaycanlılar üçün çox ciddi nəticələr çıxarmaq olar. Və düşünürəm ki, bu səfər qarşıya qoyulan məqsədi bir mənalı şəkildə o həmin məqsədə çatdırıldı və gələcəkdə də belə səfərlərin təşkili çox mühüm əhəmiyyət kəsb edir.